Uzun illər dişi təsərrüfatla məşğul olan Saatlı fermeri kənd təsərrüfatına olan dəstək sayəsində çox şaxəli təsərrüfat yaratmağı qarşıya məqsəd qoyub. Rayon sakini Nuhəli Kərimov öz təsərrüfatında bir neçə sahəni cəmləyib. Rayonun Azad kənd kəndində pambıq əkini ilə yanaşı sahədə tərəvəz bostan sahəsi və quşçuluq ferması yaradılıb. Hazırda sahədə 60 hektar pambıq əkilib və yüksək çıxış əldə olunub. Təsərrüfatımızın adı Nuhəli Kərimov kəndli fermer təsərrüfatıdır. Bax, bunların hamısı bizim bu təsərrüfatda əhatələnib və ayrı-ayrı sahələr üzrə fermerlər fəaliyyət göstərir. Bax, bu baxımdan çalışırıq ki, böyük uğurlarla bu ilki təsərrüfat ilini sona çatdıraq. Pambıqla yanaşı təsərrüfatda tərəvəz əkinin ayrılan sahədə artıq şitillər sahələrə köçürülür. Adı çəkilən sahə üçün 3 hektar ərazi ayrılıb. 3 bərabər hissəyə bölünən sahədə biber, pomidor və badımcan əkilir. İtaliya sortu olan yüksək məhsullarlıqla toxumlar öncədən istixana şəraitində şitil olaraq yetişdirilir. Hazırda isə açıq sahələrə köçürülür. Birinci əsas məqsədimiz burada cəmaatın işlə təmin olunub, zəhmətlə məşğul olmaqlarına aiddir. Ki hal-hazırda 18-20 nəfər bizim təsərrüfatda bu saatçı məşğul olur, neçə aydır. İndi bundan sonra da təsərrüfatın son müddətinə qədər, noyabr-dekabr ayına qədər də həmin işçilər bizlə demək olar ki, işləyəcəklər. Biz burada yaxşı işlər aparırıq, təsərrüfatımız çoxdur. Bizim 6 ay, 7 ay işimiz olacaq. Bir burada diyor ayrı-ayrı yerlərə də gedirik. Qazancımız da yaxşıdır. Prezidentimizə sağ ol deyirik ki, bizi işlə təmin edir. Biz xalqına yaxşı xidmət edir. Bundan başqa, təsərrüfat daxilində yardımcı sahə kimi quşçuluq da inkişaf etdirilir. Hazırda quşçuluq iki istiqamətdə inkişaf etdirilir. Yerli növ toyuqlarla yanaşı, Kuban sortu toyuqlar da bəslənilir. 6000-dən çox quş saxlamağa imkan verən fermada artıq satış da həyata keçirilib. Kuban növ toyuqlar 40-45 gün müddətində satışa çıxır, yerli növ toyuqlar isə 2-3 ay müddətində böyüyür. Hazırda fermada 3000 kuban və 3000 yerli növ cücələr bəslənilir. Bu bizim üçün yardımcı təsərrüfat sayılır ki, əkinçiliyi inkişaf elətdirmək üçün buradan elə bil yardımcı təsərrüfat kimi istifadə edirik. Hal-hazırda elə bizim quşçuluqda da 4 nəfər işçi çalışır, daimi işlə təmin olunublar. Hal-hazırda bizim töyləmiz 320 kvadratdır. Amma biz o töylədən elə bil 520 kvadrat kimi istifadə edə bilərik. Təsərrüfat sahibi yaxın gələcəkdə də bu sahənin kompleks olaraq inkişaf etdirilərək daha da genişləndirəcəklərini bildirir.